Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin tanınmış mühendisi Tan Taşçı kazaya düşüb. Qafqazinfo Türkiye mətbuatına istinadən haber verir ki, Antalya'da baş veren yol qazasında müğənni Tan Taşçı ve onunla birlikte olan iki nəfər menedjeri Ecmal Kayahan ve Mehmet Emre xəsarət alıb. Qazanı görənlərin xəbəri ilə bölgəyə polis, təcili yardım ve xilas etmə qrupları cəlb edilib. Yaralılar təcili yardımla xəstəxanaya aparıblar. Məlumata görə onların həyatı təhlükəsi yoxdur.